İlin sonu məşhurların bir araya gəlməsi və xeyriyə konserti ilə çıxış edib alqışlar qazanması ilin ən maraqlı hadisələrindən biri kimi yaddaşlarda qalacaq. Bu həftə yeni il münasibəti ilə balacaların üzünü güldürmək, onlara sevgimizi hiss etdirmək səbəbi ilə Uşaqlar Gülsün deyə xeyriyə konserti təşkil olundu. Xeyirli bir iş eləmək istədik. Çünki insanların bəzilərinin yaxşı yaşamağa, sevinməyə imkanı çatdıqca, amma elə təbəqə də var ki, maalesef onlar o diqqətdən məhrumdular və biz onlar üçün bugün çalışdıq. Biz müğənniləri çağırdıq təmənnasız, onların gəlməsi münasibəti ilə biletləri satdıq və o biletlərdən əldə olunan gəliri kimsəsizlər evinə yardım məqsədi ilə keçirdəcəyik. Konsertdə tanınmış simaları övladları ilə birgə görmək və həmin balacaların təbriklərini eşitmək ayrıca bir zövqidir. Röya Ayxanın oğlu Hüseyindən gələn təbrik hər kəsin marağına səbəb oldu. Uşaqlar, mən sənə təbrik eləyirəm. Təbrik edirəm, bütün balalarımızı təbrik edirəm. Allah bizim xalqımızın balalarını, necə deyim, firavan, xoş həyat nəsib eləsin. Təbrik edirəm, qarşıdan gələn Azərbaycanımızın həmrəliyi günü münasibətlə, eyni zamanda yeni il münasibətlə həm böyükləri, eyni zamanda təbii ki, bugün kiçikləri ilə bərabər olduğumuza görə balacaları xüsusən təbrik edirəm. Əziz tüpbülülər, balacalar, təbrik edirəm hər birinizin bayramını ürəkdən. Onlar təmizdir, onlar günahsızdır, onlar safdırlar. Həmişə belə saf qalmağı, günahların az olmağını diləyirəm. Tədbirə övladı ilə gəlməyən ulduzlarımız da oldu. David də gəlmək istəyirdi, amma qoymadım gəlsin. Çünki mən böyük oğlum bilirsiniz, Londonda yaşayır. O gəlib tətilə buradadır. İstədim bir yerdə daha çox vaxt keçirsinlər. Çünki o da tez bir zamanda, yeni ildən sonra çıxıb gedəcək. Ona görə də özümlə heç ara aparmıram. Övladdan əziz heç nə yoxdur, heç bir valideyn üçün. Mən bunu üç oğul anası kimi deyə bilərəm. Allah da Allah bütün uşaqları xoşbəxt eləsin. Bütün Azərbaycan xalqını həmrəli, dünya Azərbaycanlarını həmrəli gün münasibəti ilə təbrik edirəm. Röya Ayxanın şəxsən tədbirə qatılıb körpələri sevindirməsi hər kəsi məmnun etdi. Əvvəla bütün Azərbaycanı təbrik edirəm. Bu ilə barış arzuluyuram, sülh arzuluyuram. Bütün evlərdə balaca da olsa şam ışığı yansın arzulayıram. Qarşıdan gələn meymun ili haqda da müğənni fikirlərini bildirdi. Bu il qırmızı meymundur, çox şıltaqdır, dəlidir. Takşıda, qəşən yaşayacaq. Mən bütün uşaqları Azərbaycanda yaşayan və Azərbaycanlıları kim başqa ölkələrdə yaşayırlar, qarşıdan gələn yeni il bayram münasibəti ilə ürəkdən təbrik eləyirəm, əzizlərim. Ən əsas xoşbəxt olarsınız, uğurlar arzulayıram sizə. Onların tədbirində mən böyük məmnuniyyətlə gəlib iştirak edirəm. Özümün də ürəyim açılır, üzüm gülür və onları güldürə biliriksə, nə xoş bizim halımıza. Uşaqlar bizim gələcəyimizdir, uşaqlar doğrudan da bizim, necə deyim, yaşamaq səbəbimizdir. Uşaqları mən sevirəm və arzu edirəm ki, uşaqlarımız sağlam, bilikli, nə bilim, firavan yaşasın. Ən qayğısız zamanınızı yaşayırsınız. Ömür boyu qayğılar elə olsun ki, bacarasız. Bugünləri siz qayğısızsınız, biz sizin qayğınızı çəkirik. Böyüyün, özünüz, öz balalarınızın inşallah qayğısını çəkəsiniz. Bayramınız mübarək. Hər kəsin bildiyi kimi Faiq Ağayevin doğum günü yeni il bayramına təsadüf edir. Biz də Faiq Ağayevi təbrik etmək istədik. Xalq artistinin müxbirimizdən istəyi və orijinal söhbəti marağa səbəb oldu. Birinci mənim maç elə təbrik elə sonra. Təşəkkür eləyirəm, çox sağ olun. Hə, iki gün sonra ad günümdür və
istifadə edərək bu fürsətdən bütün ad günlərini qeyd edən oğlaqları təbrik edirəm. Bundan sonra yeni ilimiz gəlir, dünya Azərbaycanlıların həmrəyliyi günü gəlir. Mənim üçün 3 bayramdır, ad günlərini qeyd etməyənlər üçün 2 bayramdır, bu da az deyil, bayramlarımız mübarək olsun. Yaşını heç vaxt gizlətməyən xalq artisti bu dəfə illəri geriyə saymaqla özünü hansı yaşda hiss etdiyini söylədi. Mən neçə yaş verərsiniz, bax tanımırsınız ki, Faiq Ağayevdir. Belə bir insan 28 deyək. Yəni mən doğrudan da dünənləri tələbəmin ad günündə idim və gördüm ki, musiqiçilər də hamısı. Gördüm ki, ataları ilə işləmişəm. Qucaqlarımda böyük bu uşaqlar, maşallah indi hərəsinin 25-26 yaşı var. Orada mən yaşımı yadıma salıram. Amma yenə də yaş yük kimi üstümə düşmüyüb. Maşallah özüm-özümü gözə gətirməyim. Biz də xeyriyyə konsertini təşkil edənlərə təşəkkür edirik. Eləcə də uşaqlarımıza sağlam, firavan, atalı-analı həyat arzu edirik.